salam, idman xəbərlərini təqdim edirəm. Azərbaycan çempionu Qarabağ UEFA Çempionlar Liqasının ikinci təsnifat mərhələsində Montenegro təmsilçisi Rudarla cavab oyununa çıxıb. Öz meydanında keçirilən ilk görüşdə qolsuz heç-heçəyə imza atan Ağdam klubu bu dəfə səfərdə rəqibi ilə münasibətlərə aydınlıq gətirib. Oyuna istəkli başlayan Qarabağ ilk dəqiqələrdən hücuma atıldı. Ancaq Ağdam təmsilçisinin bütün cəhətlərinə baxmayaraq ilk yarıda hesabı açmaq mümkün olmadı. Oyunun 57-ci dəqiqəsində Reynaldo hesabı açdı. Beləliklə səfərdə qalib gələn Qarabağ növbəti mərhələyə yüksəldi. Üçüncü mərhələdə isə rəqib Şotlandiyanın Celtic klubu olacaq.